Canlı yayında təbrik edirik sizi. İnşallah Los Angeles'da bu bürüncü qızıla çevirirsiniz. Həsəd, təəssüratlarınız necədir? Ümumən ilk olimpiya medalınızdır. Bəli, çox əziyyət çəkmişdik, çox çalışmışdıq bu yarış üçün. Şükür Allah ki, medalsız qalmadıq. Qızıla gəlmişdim. Amma demək ki, belə nəsib imiş. Allah Taala məni buna layiq gördü. İnşallah ki, bundan sonra da daha çox çalışıb 2028-ə hazırlaşacaq. Həsəd, iki sualım var. Bir, yəni eyni çəkidə qalacaqsınız, yoxsa çəkinizi dəyişmək fikriniz varmı? Bir də, yəni təbii ki, hamını maraqlandıran suallardan biri, məsələn, yarım finalda nə çatmadı qələbə üçün? Yarım finalda öz səhvim oldu. Zadni qaldırmışdım, ata bilmədim. Üstümə düşdü. Bu həmin şeyi mən turnirdə də eləmişdim. Prosto burada da həmin şeyi burada da elədim. O bir dənə o oldu. Başqa hər şey yolunda gedirdi. Bir dənə səhvə görə əldən getdi final. Bəs növbəti olimpiyada yenə eyni çəkidə qalacaqsınız, yoxsa çəkini dəyişmək ola bilər belə bir məsələ? Müəllimlə məsləhətləşərəm. Görək, çəkim qalxsa dəyişərəm çəkimi. Çəkim qalxmasa elə bu vestə qalacaq. Və müəllim demişkən, Həsən müəllim nə dedi sizə qələbədən sonra? Biz dünənlərim ucundan sonra həqiqətən də çox pis olmuşduq. Vəbşə özümə gələ bilmirdim mən. Gəldi, biraz müəllim danışdı, elədi, biraz toparlandıq. Bu günlərim bütün günü pis olmuşam. Amma bu medal, bu üçüncü yer məni biraz elə bir dirçəltdi. İnşallah ki, məndən gözləntilər qızıl idi. Mən özümdən də, belə desəm, bunu gözləyirdim. Amma şükür Allah ki, medalsız dönmürəm vətənə. Komandamızda, elə bil komandamızın başının üstündə qara bulud var idi. Açılış eləyə bilmirdi. Şükür Allah ki, açılış elədim. İndən sonra da digər güləşçilərimiz inşallah ardından gətirər. Həsəd, bir daha təbrik edirik. Sizin hələ gələcəyiniz qabaqda da minimum 2 olimpiyada çıxış edə bilərsiniz. Ümid edirik ki, növbəti olimpiyada biz Fəxri Kürsünün ən yüksək pilləsində sizi görəcək. Uğurlar sizə, təşəkkür edirik. Var olasınız, çox sağ olun.